Salam değerli izleyicilerim, kanalıma hoş gelmişsiniz. Haber verdiğimiz kimi bugün emekdar artist Zöhre Abdullayeva uzun süren xestelikdən sonra vəfat edib. Prodüser aparıcı Tarix Əliyev sosial media hesabında mərhum sənətkarla bağlı paylaşım edib. Allah rəhmət eləsin, çox pis oldum. Zöhre xanım övlad itkisinə dözə bilmədi. Hər anada belə olmur. Xətiriniz hər zaman əziz olub mənim üçün. Zöhre xanım çox gözəl insan idi. Allahın sevimli bəndəsidir. Çünki cümə günü dünyasını dəyişdi. Yeriniz cənnət olsun. Allah rəhmət eləsin. Allah ailəsinə, yaxınlarına səbir versin.